Salamünaleyküm. Kimse var burada? Bəli, kardeş. Ha, salam kardeş. Necəsən? Yaxşısan? Qulaq az mən. Mən bu məhəlləyə təzə köçmüşəm. Adım da Kərim müəllimdir. Gözəl. Eşdiyimə görə mənim qonşularımın azmaz borcu var. Ay, kardeş, demi. Danışılası dərddir öyle başına dönüm. Pasyolkanın yarısının adı bu dəftərdədir. Oradadır. Elə mən də ona görə gəlmişəm də bura. Gözü mən belə balaca marketlərdə alışıya gələmirəm ki. Mənə bax. Sən bir dənə hesabla gör qonşularımın borcu nə qədərdir. Of ki, hesablayayım hamını. Hə, damısını. Hə? Adam. Bu vaxta qədər ardaydın. Qədəmlərinə qurban qur. 7500 manat. Vay, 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 vay. Cələsən, cələsən, başa düşdüm. Sən mənə bax. Ruçkanı götür bir dənə, tatı. Götürdüm ruçkanı. Ha, indi o 7500-ünə xərcək. Başına dönüm. Xərcək nədir? Mən bunu cırıq-cırıq eləyərəm. Cırıq-cırıq. Dəcıq dənə qadan qalım. Ha, cırdu zəyəcəm. Bu belə bağladı. Mənə bax. Təzə dəftərim var. Var. Bir dənə tez gətir o təzə dəftəri. Ha, tez bir dənə təzə dəftər gətir. Yaz ora. Kərim müəllim. 7500 manat borc. Yavaş yavaş verəcəm sənə. Yaxşı. Bu yumurta harcını aldı heç olmaz. Ha, bu yaxşıdır. Onu da götür.